Gəncədə Avropa Gənclər Paytaxtı 2016-ya hazırlıq çərçivəsində 8 günlük beynəlxalq təlimlərə başlanılıb. APO TV-nin Qərb Bürosunun məlumatına görə, təlimlər Gəncə Şəhər İcra Hakimiyyətinin, Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin, Avropa Komissiyasının Gənclər Fəaliyyəti Proqramının dəstəyi ilə İctimai İşlərdə Aktivlik Vətəndaşlıq Təhsili adı altında keçirilir. Xorvatiya, Gürcüstan, Ukrayna, Latviya, Polşa, Çexiya, Almaniya, İtaliya, Rumıniya və Türkiyə Respublikalarından gəlmiş gənclər təlimlərə qatılıblar. Beynəlxalq təlimçi Sebastian Schweitzer 10 ölkədən gələn gənclərin 2016-cı ildə Avropa Gənclər Paytaxtına hazırlıqla bağlı arzu və təkliflərini dinləyib. Gəncə Avropa Gənclər Paytaxtı 2016 İctimai Birliyinin sədri Elmir Vəliyev bildirib ki, Gəncə şəhərinin 2016-cı il üçün Avropanın Gənclər Paytaxtı seçilməsi ölkəmiz və şəhər üçün çox böyük uğur, eyni zamanda böyük məsuliyyətdir. Təlimlər çərçivəsində ümumilikdə 25 yerli, 18 beynəlxalq səviyyəli olmaqla 43 müxtəlif layihə həyata keçiriləcək.